Lenkerana Gay'dan her bir herbiçimiz büyük hürmet ve coşkuyla karşılanır. Reportun Cənub Mərkəzinin verdiği xəbərə görə, Lənkəran rayonunun Boladi kənd sakinləri də cəbhədən qaydan həmkəndlilərinin hər birinə eyni ehtiramı göstərirlər. Bu hörmət, bu sevgi vətən qarşısında övladlıq borcunu şərəflə yerinə yetirən, bayrağımızı qürurla dalğalandıran, xalqımıza baş ucalığı gətirən Azərbaycan ordusuna aiddir. Şahmar Əsədovun qardaşı da zabitdir. Hamıdan çox, bəlkə də o da zabit qardaşının gəlişinə səbirsizlənir. Azərbaycan əskərlərinə hamımız bir də fəxr edirik, eşq olsun onlara. Bugün Boladi kəndindən olan zabitimiz kapitan Şamxal Əsədovun kəndə gəlişi bir başqadır. Onun bu dönüşü əvvəlkilərindən bir də ona görə fərqlənir ki, ikinci oğul övladı dünyaya gəlib. Artıq övladlarının üzünə daha qürurlu baxacaq. Çünki atası Şamxal artıq zəfər ordusunun zabitidir. Şamxal, sənə də təbrik edirik. Təzə övladın dünyaya göz açıb. O münasibətlə bir alqışlayaq Şamxalı. Bundan sonra Azərbaycan ordusu başı həmişə daim dik olacaq. Yəni biz bu qələbə nəticəsində qalib Azərbaycan ordusunun qalib zabitləri, gizirləri, maxilləri və əsgərləri olacaq inşallah. Bir daha bütün xalqımızı təbrik edirəm. Minnətdarlığımı bildirirəm sizə ki, bu coşku ilə yenə deyirəm, qarşıdılsın. Yəni, çox sevincli bir gündür. Yəni, bu günümüzü təkrarən söyləyirəm ki, şəhidlərimizə bir də ki, qazilərimizə borcluyuq. Sağ olsun. Gözün aydın vətən. Artıq üç rəngli bayraqlarımız şəhid örtükləri kimi deyil, başımızın üstündə qürurla dalğalanır.